Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meşhur İtalyalı aktrisa Cina Lollobrigida 96 yaşında vefat edib. Uxu24.com TASS-a istinadən xəbər verir ki, bu barədə onun yaxınları məlumat verib. Qeyd edək ki, Lucina Lollobrigida 1927-ci ildə İtaliyanın mərkəzində Subico şəhərində mebel ustası ailəsində anadan olub. Onun doğulduğu ailənin Galina, Maria və Fernanda adlı daha 3 kızı var idi. 1945-ci ildə ailəsi Romanın kənarına köçüb və Cina küçə rəssamı kimi ilk pulunu karikatura çəkməklə qazanıb. O, həmin dövrdə opera vokal dərsləri alır və teatr məktəbində oxuyurdu. 1946-cı ildə Lucia'nın kinoda epizodik rolları ilə debüt edib. 1947-ci ildə Miss İtaliya gözəllik müsabiqəsində 3-cü yeri tutub. 1950-1951-ci illərdə aktrisa artıq Cina Lollobrigida adı ilə 3 İtalyan filmində baş rollarda oynayıb. Lakin əsl dünya şöhrəti olan fransız kino rejissoru Christian Jacquin Fanfan Lale filmindəki gözəl Adelina obrazından sonra gəlib. Cina Lollobrigida'nın kino kariyerası 1973-cü ildə dayandırılsa da, ancaq 1997-ci ilə qədər filmlərdə rol alıb. O, 50 il ərzində Avropa və ABŞ-da 60-dan çox filmdə çəkilib. Onların yarıdan çoxu 1950-ci illərdə çəkilib. Onun ən diqqət çəkən rollarından biri də Jean Delano'nun rejissoru olduğu Notre Dame Katedralında Esmeralda obrazı olub.